Aleyküm. Haradayım? Hökməli qobu yoldayım. Gəlmişəm sizə bir dənə beton yolda təzə üstüba navesti. Qəşəy navesti. Şəxsi tikili evdir. Qəşəy də pul qoyulub. Kreditlə satılır. Nəqdə satılır. Çox qəşəy qiymətədir. Bir ildən sonra axırı görüşdü. Yeni ildə gəlmişəm sizin için təzə satışa çıxmış evi göstərim. Bu həyətinə bak. Gör nə gözəldir. Arxasında da elə bu boyda da yer var. Qəşəy navesti düzəldi. Bir dənə evdən tanış olaq. Sonra çölüydən de bir dənə tanış olacaq. Koridordur. Bak solda olsudur. Burada hamamdır. Gəldi. Bir dənə burada qəşəy zalımız var. Həqiqətən zal çox genişdir. Yəni şəxs tikili evdir. Yəni görünə boyda zal var. Uzunluğu görünə boydadır. Buradan geldi, bir dana burada yataq otağıdır. Yuxarısının altıbanla işleyiblər. Pəncərlərin qabağı boşdur, qoşadaşdır. Kommunalları var. Buradan geldi, bir dana burada deliski otağıdır. Burada normaldır, ölçüsü yaxşıdır. Qiyməti də bugünkü gündə münasibdir. Yani buradan da öz həyətinə baxır. İndi söyləyəndə tanış eləyəcəm sizi. Altında haradasa bir ev kürsüdür, neçə daş, haradasa bir 11 daş, 12 daş kürsüsü var evin. Aşağısı da bir mərtəbə kimi gedir. Dən qiyməti deyim, sonra aşağı düşüb aşağı ilə tanış edəcəm. Qiyməti 25 minin köynəşdə, indi qiyməti 44 min. Nə? 39 minə. Bu qiymətə belənci, bu boyda həyətdən ev yoxdur bu kvadratda. Bir dən kukuna ilə tanış olaq. Kukuna mebeli evin içərisində qalacaq hər yerdə olduğu kimi. Pəncərəsi öz həyətinə baxır. Yəni bunun da ölçüsü genişdir. Yəni də çıxıb evin 6 ilə tanış olacaq. 6 da çox hündürdür. Yəni oradan da bir dənə tanış olun, baxın. Yəni dəqiqə belə evlər təsadüf olur. Bax burada həyətidir, arxa tərəfdən həyətidir. 4 sotun içindədir. Hündürlüyə baxın. 12-13 daş rahat kürsüsü var. Yəni pilləkənə baxın. Yəni pilləkənlə qalxırsan yuxarı. Burada ayrıca bir mərtəbət də, elə buranı da otaq eləyə bilərsən rahatlıqca. Yəni sizə manat betonu göstərəcəm, kalınları göstərəcəm. Bax, kurqovay manat betondur. Atmalara baxın, sıx-sıx atılıb. Yəni keyfiyyət baxımından yerinə bax, qup-qurudur. Yəni nəm havadır, yağışlı havadır. 2 gün bundan qabağa qədər yağış yağırdı. Amma yer qup-qurudur. Bu ayrıca otaqlar, yuxarı necədirsə aşağıda yeni proyektdədir. İstəsən bax, pəncərlər üçün yer də qoyulub. Səsiz açıb pəncərləri otaq kimi də istifadə edə bilərsiniz. Konkret 2 mərtəbətdə demək olar ki. Ya, əlaqə saxlayın 4 sotun içində kreditdən bu qiyməti ev yox. Bir dənə mənfisi odur ki, yəni onu da deyirəm, yoldan haradasa 1 kilometr aralıdır. Hansı yoldan? Hökməli qobu yolu əsas yolundan. Maşurt ama haradasa bir 600 metr, 500 metr aşağıdan 156 işləyir. Yoldan ama 1 kilometr aralıdır. Qane eləyirsə, gəl həll eləyək. Hər qiymətə də yola yaxın, yola uzaq evlər var. Sağ olun.